Mənim bilməm xoşbəxtliyimdən ya bədbəxtliyimdəndir. Mən bu kənddə doğulmuşam. Mənim doğulduğum yer bax bu Xudayərin olan kənddir. Məncə xoşbəxtlikdir. Təbii ki, xoşbəxtlikdir. Mənim uşaqlığım, cavanlığım, gəncliyim, ömrüm, günüm hamısı o Xudayərin ətrafında olur. Onu sizdən dinləyək. Yəni biri var, uşaqlar bağçaya gedir. Bizim taylarımız, tuşlarımız, yaşlılarımız. Kənddə bağça zadı yox o da vaxtlar. Bizim getdiyimiz yer, ant yerimiz, iman yerimiz, güman yerimiz bax bu körpüydür. Məsələ burada ki, bax o körpü var. O körpünün üstü Diri dağıdır. İlk Azərbaycan aşığı Qurbaninin Dirili Qurbanı. Onun məzarı bax oradadır. Ona göre siz de Nadir Diridağlı. Ha, bax o körpünün qardaş sol tərəfi yuxarısı Diri dağıdır. Onun yanında bizim iman və güman yerimiz, ant yerimiz vardı, Mazan nənə. Bizim adamlar evlənəndə, qızlarımız ərə gedəndə, oğlanlarımız ailə quranda gedirdi, Mazan nənədən xeyir dua alırdı. Ondan sonra qol verirdilər, qol-qola girirdilər, gəlirdilər bu körpünün üstündə əhdi peyman bağlayırdılar. O Xudayərin körpüsü mənim üçün bir vaxtlar Əmir Teymurun, Şah İsmailin, Nadir Şahın, Ağa Məhəmməd Şah Qacarın getdiyi körpü yox. Bugün mənim üçün o körpü Azərbaycanın şah damarıdır. Bugün bu körpü bütün dünya, bütün kainata, cahana bir sevinci, məhəbbəti, sevgini, xeyirxahlığı yayan, paylayan, qucaq açan bir körpüdür. Bu körpü bütün türkçülük xalqlara, güneyə, quzeyə, bütün dünya işıq kimi saçır. İşıq saçır, nur saçır, ziya saçır. Mənim varlığımı, əməlimi sübut edəcən bir şeydir. Xudayərin dərdi dərin. Bu kimlərə şahid olmuyor? Kimləri yola salmıyor? Hansı xaqanlar, şahlar, padişahlar, qoşunlar, ləşkərlər onun üstünə getməyib? Kimlər keçməyib? Ölən də var, qalan da var, tarixə düşən də var, pis niyyətli, xeyir əməlli olan da var. Amma qalan özü və tağlarıdır. Xudayərin bütöv və bütün bir Azərbaycandır mənim üçün. Deyirlər, dünyanı gözəllik xilas edəcək. Mənim üçün yalandır. Dünyanı sevgi xilas edəcək. Sevgi içində, ruhunda, canında, qanında, əməlində sənin sevgi varsa, qardaş sən yayasın. Gərək millətini, dövlətini, qonumu, qonşunu, dostu, tanışı, elini, oba, yurdu, vətəni sən sevməlisən. Sən nur kimi ələməlisən. Əllərini ovcuna götürməlisən, sinana basmalısan, bax çiçək kimi atmalısan, səpələməlisən.